tədbir iştirakçıları, hər birinizi xoş gördük, hər birinizi salamlayırıq bu əziz gözəl gündə. Milli ordunun yaranmasının 100 illiyi və müharibə veteranı 1994, eləcə də xatirə medalının Azərbaycan Vətən Müharibəsi Veteranlar İctimai Birliyi medallarının təqdim olunan Azərbaycan Milli Qəhrəmanlarının, Qarabağ müharibəsi əllər və veteranlarının şəhidlərinin, xüsusən aprel döyüşləri şəhidləri və sonradan dünyasını dəyişmiş, vəfat etmiş döyüşçülərin özlərinə və ailə üzvlərinə, hansı ki bizim aramızdadırlar indi, onların təqdim etmə mərasimi olacaq həmin insanlara adını çəkdiyi medalların. Azərbaycan Rayon İcra Hakimiyyəti Başçısının Müharibə İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri Naibə xanım bugünkü tədbirimizin iştirakçısıdır. Naibə xanımın ürək sözlərini dinləyək. Buyurun Naibə xanım. Əslində sizin kimi vətənpərvər, torpağı, xalqı, vətəni uğrunda vuruşan insanların, şəhid vermiş valideynlərin qarşısında danışmaq çox çətindir. Amma icazənizlə mən də bir-iki cümlə ürək sözümü deyərdim. Qeyd olunduğu kimi, bu il demək olar ki, bir çox tarixin 100 illiyini qeyd edirik. Eyni zamanda silahlı qüvvələrin yaranmasının 100 illiyidir və bu münasibətlə bilirsiniz ki, müharibə veteranları, Qarabağ ailələri və şəhid ailələrinə, milli qəhrəmanların ailələrinə medallar təsis olunubdur. Mən düşünürəm ki, əslində bizim Qarabağ ailələrimiz, şəhid ailələrimiz, veteranlarımız bu medal uğrunda vuruşmuyub, döyüşmüyüb. Əslində onlar vuruşan zaman heç bu haqda düşünmüyüblər. Amma bugün bu dövlətimiz tərəfindən, hər bir ictimai birlik tərəfindən xırda da olsa sizlərin əməyinə qiymət vermək, dəyər vermək kimi bir məqamdır. Hadisə alacaqsan, o yurda bayrağı sən taxacaqsan, Kəlbəcər qırığını qan yaddaşında, Xocalı yarası hələ başında, deyim darıxmasın, bircə daşında, Laçında qartal tək qıy vuracaqsan, o yurda bayrağı sən taxacaqsan. Biz veteranlar üçün, ailələr üçün sizə dərin təşəkkürümü bildirirəm. Allahım bizdən razı olsun. Mən sizə Azərbaycan Vətən Müharibəsi Veteranları İctimai Birliyinin Ali Başkan komandanımız Cənab Prezidentimiz İlham Əliyevin əmrinə biz onun əmrinə hər bir vaxt hazırıq müharibə bölgəsinə əmr versin biz veteranlara girək əskərlərimizin önündə torpaqlarımızın azad olunması uğrunda iştirak edək
Hörmətli Nailə xanım, hörmətli tədbir iştirakçıları, qazi qardaşlar, veteranlar. Mən də hər birini salamlayıram. Öz adımla deyən Azərbaycan Partiyası təliqdən salamlayıram. Təbii ki, dünkü tədbir mən də həyatımda, buradakı iştirak edən şəxslərin həyatında xüsusən kəsb edir. Belə ki, bizlər 25 il öncə necə ki, əlimdə silah alıb, bugün yaşadığımız Ağcabədələn ərazi tövlüyü uğrunda döyüşmüşdür. Bugün də yenə də həmin cəhbədik. Əlimizdə yenə də forma, yedək, mövcud paltı yoxdur, amma biz də öz tərəfimizdən çalışırıq ki, vətən qarşı borcumuzu qismən olsa yerinə yetirək. Novruzov Əbülfət Məhəmmədoğlu, oğlu Əli tədbirimizdə iştirak edir. Gəl Əli, gəl. Gələcəyin əsgəri. İnşallah. Allah qorusun, Allah saxlasın səni. Allah səni qorusun, Əli. Adınla böyüyəsən. Maşallah olsun, maşallah olsun. Gəl bura. Təbrik edirik. Təbrik edirik, davamlı olsun, bəli. Ayba xanım, çox yaxşı bir olar. Allahdan arzumdur ki, gün olsun. Növbəti medallarımızı Şuşa dalaşında müharibə veteranlarımıza təqdim edək. Hamımızdan fəxr edirik. Müharibə veteranları millətin ən millətimizin hamısı gözəldir. Sizin qeyri-adi gözəlliyiniz var. O torpaqlarda yaralanan, can qoyan, şəhid olan qardaşlarımızdan Allah rəhmət eləsin. Dövlətimiz sizləndir, siz də dövlətlə. Hamımızın cənab prezidentimizin ətrafına toplaşmağa, torpaqlarımızı prezidentimizin başda olmağına, Ali Baş komandamızın başda olmağına, torpaqlarımızı azad eləməyə, bizdən ona dəstək lazımdır, o dəstəklərlə bizim verməyə hər birimizin haqqımızdır. Çox sağ olun. Sona yetir, Fox müəllim sizə, kollektivə şərait yaratdığınız üçün öz təşəkkürümüzü bildiririk. Belə, sağ olun.